Sakarya'da böbrək daşı şikayetiyle xəstəxanaya müraciət edən 69 yaşlı vətəndaş belində açılan 1 santimetrlik dəlikdən perkutan nefralitotomi üsulu ilə əməliyyat olunub. Baş verən əməliyyatda xəstənin böyrəklərinin 200 qram ağırlığında 1200 ədəd daş çıxarılıb. Xəstə 3 günlük nəzarətdən sonra evə buraxılıb. Aran TV redaktor Azı istinadən xəbər verir ki, əməliyyatda tətbiq edilən texnika haqqında şərh verən Sakarya təhsil və araşdırma xəstəxanasının baş həkimi dostu Fikrət Halis böyrək daşı xəstəliyinin ümumi bir xəstəlik olduğunu və tətbiq edilən üsulla xəstələrin bel nahiyəsindən bütün daşları bir anda çıxarmaq imkanının olduğunu bildirib. Böyrək daşı xəstəliyi geniş yayılmış xəstəlikdir. Böyrək daşları xəstələrdə anatomik pozğunluq, maddələr mübadiləsi problemi və ya ətraf mühit faktorları səbəbindən yaranır. Diqqət edilməsə, bu xəstəlik zamanla xəstələrdə böyrək çatışmazlığına qədər inkişaf edə bilər deyə baş həkim bildirib.